Respublika TAN əleyhinə stansiyanın xüsusi təhlükəli yoluxucu xəstəliklərin epidemiologiyası şöbəsinin müdiri, tibb elmləri namizədi Rita İsmailova son günlər Azərbaycanda aşkar olunan H3N2 virusu ilə bağlı açıqlama verib. Rita İsmailova bildirib ki, qripin H3N2 adlandırılması hemoglutinin və neyramindaza sözləri ilə əlaqədardır. Onun sözlərinə görə hemoglutinin 3, neyramindaza 2 birləşməsi virusun bu formasını əmələ gətirib. Ümumiyyətlə, qripin 3 dənə pandemiyası olmuşdur. Son pandemiyalar 3 dənə pandemiya olmuşdur və sonuncu 1968-69-cu illərdə törətmişdi ki, bu Hongkongda çox böyük ölümlərlə nəticələnmişdi və ona görə də həmin bu növə qripin adını Hongkong qripi deyirlər. Ümumiyyətlə, H3N2 virusu daha yüngül xəstəlik törədir. Ağır da pandemiya zad olanda isə bu uşu bağlıdır. Onunla ki, artıq virusun fəsadları əmələ gələrsə. Fəsadlar da ondan olur ki, xəstələr özlərinə, yəni ki, yataq rejimi gözləmirlər, immunitetləri aşağı olur. Çoxlu maye qəbul etmirlər, yəni özlərini izolirovənə saxlamırlar. Yəni üşüdürlər də belə desə izlərini. Ümumiyyətlə, yəni qripin isə klinik əlamətlərinə gəldikdə, burada 38 dərəcə və yüksək hərarət olur, titrəmə, baş, göz, boğaz ağrısı, əzələlərdə ağrılar olur, ümumi halsızlıq və s. Tibb elmləri namizədi qeyd edib ki, müxtəlif illərdə Azərbaycanda bu qripə yoluxanlar olsa da, ölüm hadisəsi qeydə alınmayıb və bu mövsümü qripdir. Bugünə qədər Respublika TAUN əleyhinə stansiya, kəskin respirator viruslara yoluxmaya görə laborator müayinələrin aparılması üçün 268 nümunə daxil olub. Bu nümunələrin müayinəsi nəticəsində 2 nəfərdə A qripinin H3N2 virusu, 5 nəfərdə paraqrip, 6 nəfərdə adenovirus, digərlərində isə kəskin respirator virus infeksiyaları aşkarlanıb.